Daxili İşlər Nazirliyi əhaliyə müraciət edib. Müraciətdə deyilir: Şuşanın işğaldan azad olunması ilə bağlı paytaxt sakinlərinin bu əlamətdar günü qeyd etmələri üçün şərait yaradıldı. Küçə və prospektlərdə təhlükəsizlik təmin olundu. Lakin xatırlatmaq istəyirik ki, ölkə ərazisində hərbi vəziyyət davam edir. Eyni zamanda ölkədə virus səbəbilə karantin rejimi tətbiq olunur. Bununla əlaqədar olaraq bir daha vətəndaşlarımızı xüsusi karantin rejiminə, eləcə də komendant saatının tələb və qadağalarına əməl etməyə çağırırıq. Unutmayaq ki, biz birlikdə güclüyük. Qarabağ Azərbaycandır.